ərazisinde keyfiyyatlı buğdanı yetiştirmek mümkündür. Ve burada iri şirketlerin, xüsusilə agroparkların bu sahədə çok büyük əhəmiyyəti var. Çünkü agroparklarda tətbiq olunan yüksek texnologiyalar, yüksek əkinçilik mədəniyyəti, yüksek texniki təminat respublika şəraitində keyfiyyatlı buğdanı yetiştirilməsi prosesinə imkan verir. Ve hesab edirəm ki, gələcəkdə də bu istiqamətdə ölkənin ərzaq buğdadan, ərzaqlıq buğdadan asılılığını minimuma indirmək və respublika daxili istehsal hesabına əhalinin ərzaq təminatını təmin etmək mümkündür. İlk dəfə biz bu ildən başlayaraq iki texnologiyanı tətbiq eləmək istəyirik. Bu həm bizim Şəmkir təsərrüfatında, eyni zamanda işğaldan azad olunmuş ərazilərdə tətbiq olunan bir texnologiyalardandır. Bunlardan biri suvarma texnologiyasıdır, hansı ki suvarma suyuna bizə 30%-ə qədər qənaət etməyə imkan verəcək və bitkinin su tələbatını daha detallı, daha keyfiyyətli təmin etməyə imkan verəcək. Digər bir texnologiya striptil texnologiyasıdır. Bu birbaşa taxıl biçinlərindən sonra birbaşa əkinlərə aparmağa heç bir əlavə xərç çəkmədən, heç bir əlavə əməliyyat aparmadan əkin aparmağa imkan verir. Burada da məqsəd eyni zamanda su ehtiyatlarının qorunması, torpaqların eroziyadan qorunması və məhsuldarlığın artırılmasına ibarətdir.